Salam, sizin növbəti oyunumuzdan tanış edirik. Bu oyunun adı, demək, çubuqlarla riyazi hesablamadır. Və bu oyunda həm bir rəqəmli, həm iki rəqəmli hesablamalar, toplama çıxmaya aid olan hesablamalar verilir. Və çubuqları düzərək uşaqlar uyğunluğu yerinə yetirir. Baxın, bir kartımızı götürək. Kartın hər iki üzündə, demək, hesablama vardır. Biz ilk öncə, demək, karta uyğun misalı çubuqlar vasitəsilə düzürük. Bildiyimiz kimi 9'dan 3 çıxanda cavab 8 eləmir və biz burada bir çöpü götürərək uyğunluğu yerinə yetirəcəyik. 5-dəki çubuğu götürüb çıxma əməlinin üzərinə qoysaq, 5+3 bərabərdir 8 və misalımız doğru alındı. İndi isə digər kartımıza keçək. Bu kartımızda da 2 rəqəmli hesablama verilmişdi. 11+90 bərabərdir 41-dir. Əlbəttə ki, 11-in üstünə 90 gələndə 47 alınır. Biz yenə də bir çöpün yerini dəyişməklə uyğunluğu yerinə yetirəcəyik. Yenə də bir çöpü götürməklə biz uyğunluğu yerinə yetirməliyik. Burada biz 90-dakı çöpü götürüb bura qoysaq 17+30 bərabərdir 47. Bu oyun uşaqlarda riyazi bilikləri savadı artırır və uşaqların toplama çıxma əməlinə olan sevgisini artırır. Siz də yararlana bilərsiniz.